Azərbaycan ordusunun hərbiçisi vəfat eliyib. Mayor Fəmilyəliyev bu gün ürək tutmasından dünyasını dəyişib. Qeyd edilir ki, Fəmilyəliyev Şuşada yerləşən ən saylı hərbi hissələrin birində çalışırmış. Mərhum sabah Gəncədə adətnə ediləcək. Astara da ata oğluna oft fənnginən atəş açıb. Patisi rayonunun Səqalonik kəndi ərazisində baş verib. Belə ki, Ağaşir Hüseynov oğlu 1991-ci il təvəllüdlü Tural Ağaşir oğlu Hüseynova oft fənnginən atəş açıb. Lənkəran rayon mərkəzi xəstəxanasına hospitalizasiya olunan Tural Hüseynov cərrahiyyə şöbəsinin əməliyyat blokuuna alınıb. İlkin məlumata görə ata və oğul arasında mübahisə sitrus meyvə bağı üstündə yaranıb. Astara rayon polis şöbəsinin əməkdaşları tərəfindən cinayət əməlinin törədən şəxsiyyəti müəyyən edilib və hazırda saxlanılması istiqamətində tədbirlər davam etdirilir.